Şöyle dostlar. Ha, bu mənzərələr hamısı gözümüzün önündədir. Mən canlı yayıma açdım ki birgə şərh eləyək. Bax bu nədir? Azərbaycan dövlətidir. Sırf şəhidlərin ziyarətində bu hotbanı hər il nəyə görə çıxardır? Və öz müxaliflərinə fədə qarşı həm də bizim şəhidlərimizə münasibət. Görüşürüz. Milli Şuranın tərəfdarlarının Əli Kərimli açıqlama verdi. Bir saat yarım oldu.